Yalan böyük günahdır. Düzdür? Çox böyük günahdır. Yalan şərabdan da pis günahdır. Amma deyir ki, yer var ki, orada yalan danışmaq olar. İki nəfəri barışdıranda, görün sevgi nə qədər mühümdür. İki nəfəri barışdıranda gəl ona yalandan denən ki, dünən filan kəsi gördüm, səni yaman tərifləyirdi. Adam da ölür axı tərif üçün. Hə, doğrudan biraz kinindən getdi ürəyindən. Bir dənə yalan buna danış, bir dənə yalan ona danış. Bu yerdə ya başqa yalan danışmaq olmaz. Bu yerdə icazə verir Allah. Danış, bunları barışdır. Bu yerdə deyir olar. Çünki insanları birləşdirirsən. Heç kəs də, məsələn, elə bilirsiniz, görünür də ki, adam da olmaz ki, desin, bu nə pis iş gördü. Görürsünüz, yaxşı iş elə yaxşı işdir. Yalan da olsa yerindədir deyə, kim də eşitsə deyir elə halaldır buna. Yalan nə qədər iyrənc şeydir, amma burada iyrənc görünmür, fikir verirsiniz. Görürsün, elə yaxşı görünür. Çünki işin mahiyyəti gözəldir, işin mahiyyəti yaxşıdır. Görsün ki, birinin arasında soyuqluq yaranıb, dünən ki, o gün bilirsən nələr dedi sənin üçün, qəşəng sözlər. Biz əksin deyirik, biz deyirik, filan kəs orada sənin dalınca danışırdı.